Yeni araşdırmaya görə bitki mənşəli pəhriz hamiləlik zəhərlənməsi riskini 5 dəfə artırdığı halda ekspertlər vegetarian analaraq xəbərdarlıq edir. Vegan analar orta hesabla normalda 240 qram daha yüngül olan körpələr dünyaya gətirir. Tədqiqatçılar nəticələri az protein qəbulu ilə əlaqələndirir. Lakin araşdırmanın yalnız müşahidəyə əsaslandığı da xüsusilə vurğulanır. Kopenhagen Universitetinin alimləri 66 mindən çox hamilə vegetarian qadının məlumatlarını təhlil edib. İştirakçılar iki hissəyə bölünüb. Birinci qrupda ət məhsulları yeyən 65.872 qadın olub. İkinci isə qırmızı ətdən başqa, qalan bütün ərzaqları yeyən 667 nəfər balıq və quş əti istehlakçıları, həmçinin 183 vegetarian və 18 vegan qadından ibarət olub. Vegan analar arasında hamiləlikdən zəhərlənmə riskinin 5 dəfə yüksək olduğunu müəyyən edilib. Risk vegan analarda 11.1% olduğu halda, hər şey yeyənlərdə bu yalnız 2.6% olub. Hamiləlik toksikozu isə hamilə anaların yüksək təzyiqdən əziyyət çəkməsinə səbəb olur. Bu isə həm ananın, həm də gələcək körpənin həyatı üçün təhlükəli fəsadlar yarada bilər deyə mütəxəssislər xəbərdarlıq edib.